İşğaldan azad edilən ərazilərdə humanitar vəziyyətin monitoringini keçirmək məqsədilə ölkəmizdə səfərdə olan Bulqarıstan nümayəndə heyəti Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi yad olunub. Sonra qonaqlar Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının məzarlarını ziyarət ediblər. Məqsədimiz Azərbaycanın insan hüquqları üzrə müvəkkili ilə qarşılıqlı əməkdaşlıq əlaqələrinin gücləndirilməsidir. Əməkdaşlıq memorandumu da imzalanıb. Bu istiqamətdə gələcək nailiyyətlərə ümid edirik. İnsan hüquqları bizə çox önəmli. Bulgaristan'la Azerbaycan'ın iyi planlarımız var. İnşallah insan hakları için beraber çalışabiliriz.